Paytaxtda taksi sürücüsü maşınına əyləşən azyaşlıya qeyri-etik təkliflər edib. Bu barədə yetkinlik yaşına çatmayan uşağın valideyni polisə müraciət edib və Daxili İşlər Nazirliyindən məlumatında deyilir ki, Nəsimi rayon polis idarəsi əməkdaşları əməliyyat keçirərək həmin şəxsi saxlayıblar. Abdullağa Mustafayev adlı sürücünün narkotik vasitədən istifadə edərək taksi fəaliyyəti ilə məşğul olduğu və qeyri-etik təklifi narkotikin təsiri altında etdiyi müəyyənləşib. Abdullağa Mustafayev məhkəmənin qərarı ilə bir ay müddətinə inzibati qaydada həbs edilib.